son günlər Azərbaycan məktəblərində baş verən bu biabırçı hadisələr demək olar ki, gündəmi zəbt edib. Sizcə belə halların son zamanlar artmasının səbəbi nədir? Əlbəttə ki, məktəb, istər orta məktəblər, istər ali təhsil ocaqları daha çox ictimailəşmiş, sosiallaşmış bir təhsisatdır. Yəni, biz ola bilərik ki, xəstəxanaya ildə bir dəfə, iki dəfə gedək, amma məktəbə ilin demək olar ki, 9 ayını gedirik. İstər orada çalışan pedaqoji kollektiv, istər təhsil alan şagirdlər və tələbələr və sözsüz ki, cəmiyyətdə baş verən bütün həm müsbət, həm neqativ hallar məktəbdə də özünü göstərməyə başlayır. Əlbəttə, internet, sosial şəbəkələr, televiziyalar, filmlər, kompüter oyunları və digər alt şuura təsir edən və insanları bir növ maniaklaşdıran, insanları bir növ ali dəyərlərdən çox fizioloji dəyərlər haqqında düşünməyə vadar edən hadisələr məktəbə də öz təsirini göstərir və təəssüflər olsun ki, dünyanın bir çox məktəblərində olduğu kimi və bəlkə də onlardan biraz az, çünki bilirsiniz ki, qərb məktəblərində hətta kimsə sevgilisinə görə, kimsə müəllimə onu hissləndirib deyənə avtomat tapanca və yaxud qumbara ilə silahlanıb həmin məktəblərə daxil olur və biz bunu tez-tez şahid olmuşuq və yaxud avtobusla, maşınla şagirdlərin üstünə gedirlər, güllə atıb o şagirdləri öldürürlər, qətlam törədirlər. Azərbaycanda yaxşı ki, belə hallar yoxdur, amma Azərbaycanda dünyanın hər yerində olduğu kimi bizdə də müəyyən mənada insanların psixoloji, seksual təzyiqə məruz qalması ilə bağlı informasiyalar, məlumatlar kütləvi informasiya vasitələrində, internetdə, xüsusən də sosial mediada tez-tez rast gəlir və bu əlbəttə ki, arzu olunan hal deyil. Baxmayaraq ki, biz qəbul edirik ki, müəllimlər də, müəllimələr də, məktəb direktorları da və yaxud texniki işçiləri və yaxud yuxarı sinif şagirdləri, bunlar da insanlardır və cəmiyyətdə baş verən istənilən hadisə onlara da təsir edir və özünü bu məktəblərdə də göstərir. Sözsüz ki, Azərbaycan cəmiyyəti qapalı cəmiyyətdir. Azərbaycan cəmiyyətində intim məsələlərlə bağlı bir çox hallarda psixoloji məsələlər, mənəviyyat və ruhi məsələlərlə bağlı hallara qarşı bir tabu, bir qadağa var və məktəbdə və yaxud digər ali təhsil ocaqlarında baş verən bu tipli hadisələr, yəni bizim mənəviyyatımıza, mentalitetimizə yad olan məsələlər gizlədiliyə qapadılar. Yəni, siz bilirsiniz ki, şimal bölgəsində biz rast gəlmişdik ki, çox az yaşlı bir qız uşağının hamilə qalması və yaxud Şirvan zonasında müəllim, cavan müəllimin öz sinif yoldaşı ilə hansısa hokkalardan çıxması və buna görə də o uşağa qalması halı və yaxud cənub zonasında bir kətdə 2-3 dostun bir məktəbli qızı zorlaması və seksual təhdid altında saxlaması ilə bağlı və yaxud direktorların müəllimələri və yaxud müəllimin hansısa şagirdində bu tipli hallarla bağlı məcraları haqqında tez-tez informasiya alırıq. Arzu onların ki, belə informasiyalara o dəqiqə reaksiyalar dövlət qurumları tərəfindən, adiyyəti nazirliklər tərəfindən, psixoloji mərkəzlər tərəfindən verilsin və çox güman ki, həm mentalitetimizə görə, həm də ümumiyyətlə belə halların ictimailəşməməsi üçün, daha da çoxalmaması üçün media biraz ehtiyatla buna yanaşmalıdır. İstər yeni media, istər klassik media, istər televiziya və yaxud mətbuat bu halları reyting qazanmaq üçün tez-tez öz səhifələrinə, ana səhifələrinə gətirirlər və sanki oxucularımız da, internet izləyicilərimiz də bir növ maniakizm xəstəliyində tutulub. Bunlar da bu tipli informasiyanı daha tez axtarırlar, daha tez qavramaq üçün, daha tez oxumaq istəyirlər. Və bu, əlbəttə, insanlar düşünmür ki, bu həm yeni nəslin, həm şagird tələbələrin, gənclərin, həm də həmin oxuyan insanların alt psixologiyasına, üst psixologiyasına, üst şuuruna təsir edir və istər-istəmə bugün də olmasa sabah, bu o qədər adiləşir ki, sabah bu hər birimizin həyatında belə hadisələrə rast gələ bilərik. Özellikle Azərbaycanda qanunla bilirsiniz ki, Avropa səviyyəsinə qaldırılıb, qadağalar müəyyən mənədə götürülüb, eyni zamanda ölüm hökmü yoxdur, eyni zamanda seksual təhdidlərə görə və yaxud cinsi zorakılığa görə belə deyək də, cəzalar çox yüngülləşdirilir. Məsələn, mən bildiyimə görə 16 yaşdan yuxarı, 15 yaşdan yuxarı hər hansı bir şəxslə cinsi əlaqədə olmaq, intim əlaqədə olmaq və yaxud onu zorlamaq o qədər də böyük bir il verilmir həmin o cinayətkara və yaxud o işi törədənə. Və eyni zamanda digər bir məsələ var. İnsanlar tez-tez intim məsələlərlə bağlı şantaja əl atırlar. Tutalım, hansısa bir direktorda müəllimlər və yaxud texniki işçilər və yaxud teatr aktyorları xoşları gəlmirsə, o dəqiqə hansısa bir zarafatı, bir sözü, gündəlik zarafatları o dəqiqə təhdid kimi lentə alırlar, səs yazısı və yaxud video yazısı formasında və
internetə buraxırlar və adiyyəti qurumlar da əlbəttə ki, kütləvi informasiya vasitəsində yayılan bu xəbəri cinayət işinin başlanması üçün material kimi götürə bilirlər. Və yaxud şantaj edirlər. Məsələn, bilirsiniz ki, qadınları şantaj edən Şirvanda biz görmüşdük belə bir əcnaflıqla rastlaşmışdı ki, qadınları cinsi əlaqədə olub, sonra onu videosunu öz mobil telefonuna, smartfonuna çəkib, daha sonra dostları vasitəsilə bütün şəhərə yayan insan vardı və onun məhkəmə verildi, onunla bağlı cinayət işi qaldırıldı. Yəni, bu hallar çoxaldıqca, adiləşdikcə bunların qarşısını almaq çox çətin olacaq. Çünki biz artıq qonşu ölkələrdə bunu görürük. Məsələn, Türkiyədə görürsünüz və yaxud İranda görürsünüz ki, tez-tez rast gəlirik ki, bilirsiniz ki, onlarda da bu intim məsələlərlə bağlı bir tabu var və bir aclıq var. Avropa ölkələrinin seksual inqilab mərhələsi artıq arxada qaldı və onlar gördülər ki, istənilən inqilab kimi bu intim məsələlərdə də hər hansı bir çevriliş, üsyan, inqilab müsbətdən çox mənfi halları ortaya qoyur. Və hətta mən yadınıza salmaq istəyirəm tarixi bir hadisəni. Hippilər hərəkatında bilirsiniz ki, insanlar seksual azadlıq istəyirdilər, amma onlar yaşlaşdıqdan sonra gördülər ki, yox, ailə institutları cəmiyyətə daha müsbət enerji bəxş edir. Nəinki hansısa bioloji tələbatı ödəmək üçün tələb olunan seksual azadlıq. Ona görə də biraz çətin durumdadır Azərbaycan cəmiyyəti və eyni zamanda sosial mediada insanlarımız, məsələn, bir var ki, Facebookda inkişaf etmiş millətlər alternativ təhsil kimi istifadə edirlər, yəni elektron təhsil kimi istifadə edirlər, özlərinin intellektual səviyyəsini artırmaq üçün, özlərinin virtual ofisini təşkil etmək üçün, pul qazanmaq üçün, bir də var ki, bizdəki kimi. Yəni, baxırsınız, cavan uşaqların böyük əksəriyyəti, xalq dili ilə isə qız axtarmaqla, qız tutmaqla məşğuldur Facebookda və eyni zamanda böyük bir gəlinlər var ki, onlar məhz boşanma halları ona görə baş verir ki, onlar cavan oğlanlarla yazışırlar və onlarla tanış olurlar və sonra da həmin cavan oğlan onların şəklini çəkib, təhdid edir, ondan pul istəyir, verməyəndə internetə verilir və ailələrə boşanır. Siz bilirsiniz ki, həştad neçə minli niyahın 12-14 min, hətta 18 mini bu illəri və keçən ilki statistikanı deyirəm, boşanma ilə nəticələnir. Hətta bu ilki nəticə ümumiyyətlə dəhşətlidir. Hər 4 ailədən biri boşanma ilə nəticələnir. Və bu, həmin o cəmiyyətdə baş verən müəyyən mənfi təzahürlərin real artıq faktlarıdır və bununla əlbəttə ki, cəmiyyətin müxtəlif təbəqələri, ictimai qurumlar, dövlət qurumları, ümumiyyətlə ziyalılar və KİV birgə mübarizə aparmalıdır. Şimal zonasında baş verən şagird direktor məsələsində valideynlər demək olar ki, bu problemi mediaya danışdılar və bütün ölkəni bürüdü bu xəbər. Ümumiyyətlə belə olan halda valideynlər hansı yollar atmalıdır? Yuxmalıdır və ya mediaya? Bilirsiniz, digər inkişaf etmiş sivil ölkələrə rəğmən Azərbaycanda çox qəribə bir proses gedir. Məsələn, mənim bir psixoloq dostum vardı. O boynuna aldı ki, onun yanında çox qəribə insanlar gəlir. Bir ana öz qız uşağını gətirmişdi və psixoloq bunu araşdırandan sonra məlum olmuşdu ki, həmin qız uşağını elə öz atası körləyib. Və çox az yaşlı bir uşağıdır, qız uşağıydı. Və anaya bunu deyəndən sonra ana boynuna atmaq istəyirdi və utandığından bir də psixoloqun yanına gəlmədi. Halbuki istənilən ölkədə ana o dəqiqə hüquq mühafizə orqanlarına müraciət etməli idi. Həmin ərindən boşanmalı idi və o uşağın ki taleyini məhv edib, öz uşağının taleyini məhv edən insan görün ki, digər uşaqlara necə münasibət bəsləyəcək. Azərbaycanda bu tipli hadisələr baş verəndə insanlar gizlətməyə çalışırlar və qurbanı başdı ilə qınamağa, ictimai qınaq həmin seksual və psixoloji təhdid altında olan insana tərəf yönəlir. O hadisəni törədən əclaflara qarşı isə sanki cəmiyyətdə bir layallıq var. Sanki doğrudan da belə olmalıdır. Bu bizim biraz da mentalitetimizdən gəlir. Yəni, üzr istəyirəm, qadınla, çoxlu qadınla gəzən kişi, bazlıq edən kişi kişilik simvolu sayılır. Bilirsiniz ki, hətta bizim ədəbiyyatda da belə mənfi təzahürlər var. Məsələn, uzağa getməyək, dəli kür həm filmində, həm əsərində biz görürük. Candar ağa başqasının qadını götürüb qaçırdır və biz Candar ağaya kişilik simvolu kimi baxırıq. Əsl Azərbaycanlı kişi kimi baxırıq. Nədir o ruslara qarşı 2 dənə tüfəng atmışdı. O da ona görə ki, Candar ağanın torpaqlarını ruslar gəlib zəbt etmişdi, düzmü? Və buna kişilik simvolu kimi baxırıq, amma həmin qurbanın yerində özümüzü qoymuruq. Avropa ölkələrində və Qərb ölkələrində qurbanın yerində özlərini qoyurlar. Və siz istənilən xarici ölkədə, yəni bu hətta qonşu Türkiyədə də belədir. Hətta ən yaxın adamın uşağına belə nəvaziş göstərə bilməzsiniz. Çünki o dəqiqə siz həmin uşaqbazlıqda, həmin valideyn tərəfindən, yaxınları tərəfindən uşaqbazlıqda susuna bilərsiniz və sizi polisə verə bilərlər. Amma bizdə baxın, elə hadisələr baş verir. Yəni indi siz bir misal gətirirsiniz, biz bir sahədən danışırıq. Məgər təbabət sahəsində, səhiyyədə məgər azmı belə hadisələr olur və yaxud mediada azmı olur və yaxud ümumiyyətlə
bərbad halda olan show biznesdə və digər sahələrdə, hələ nə qədər dövlət orqanlarında, özəl qurumlarda, biznes strukturlarında belə hadisələr rast gəldi. Yəni baxın, necə olur ki, biz 30 il işləyirik, əynimizə bir normal paltar ala bilmirik və yaxud bir maşın ala bilmirik, bir ev özümüzə düzəldə bilmirik, amma 2 il və yaxud 1 il biznes strukturunda katibə işləyən artıq altında cip maşını ilə gəzir. Yəni bu gərək psix olasan, dəli olasan və yaxud o qədər maymaq olasan ki, başa düşməyəsən ki, bu cipi bu qadına nə üçün bu biznes strukturunun rəhbəri və yaxud digər sponsoru alıb. Və yaxud digər belə hallar. Yəni məktəbdə isə olmazsa ümumiyyətlə biabırçılıqdır. Çünki müəllim bizdə hörmətli insanlara müəllim deyə müraciət olunur. Məktəb bizdə hətta məsciddən də üstün, mədrəsə bizdə həmişə bilirik ki, məsciddən də üstün olub. Məsələn tanınmış adamlar molla demirlər ki, və yaxud hörmətli adamlar molla demirlər. Müəllim deyirlər, düzdürmü? Təhsilə olan məhəbbət, sevgi bu xalqın şuurundadır. Çünki bu xalqa həmişə sıxışdırıblar, qoymurlar öz dilində təhsil alsın. Ona görə də həmişə bizdə bir ilahiləşdirmə vardı və müəllim və yaxud müəllimə, yaxud şagirdlər arasında belə hadisələr baş verəndə artıq məktəbə, pedagoji kollektivə, təhsilə inamımız itir. Baxmayaraq ki, bütün dünyada bundan qat-qat çoxdur. Çünki siz tez-tez görürsünüz Amerikada və digər ölkələrdə belə hadisələr baş verir. Və məncə ictimai qına bunlara qarşı daha sərt olmalıdır və ola bilər ki, qanunvericilikdə daha dəyişiklik edilməlidir. Və lazım olsa bəlkə də mentaliteti nəzərə alıb belə insanları ömürlük həbsdə cəzalandırmaq lazımdır. Bu cür halların qarşısını almaq üçün insanların düşüncəsini, yəni cəmiyyətdə və qanunda konkret hansı addımlar atılmalıdır? Əslində biz özümüzdən velosiped kəşf etməməliyik. Bayaq da qeyd etdiyim kimi cinayət məcəlləsində dəyişiklik edilməlidir. Uşaqlara qarşı, yeniyetmə gənclərə qarşı bu cür neqativ halları edən insanlara qarşı bir sərt təpki olmalıdır qanunvericiliyin özündə də. Və əgər bugün onlara 3 ildən tam 12 ilə qədər iş verilirsə, gələcəkdə bunu 15 ildən ömürlük həbsə qədər artırmaq lazımdır. Bu bir. İkinci dəfə ümumiyyətlə bu hadisəni törədən insanın Azərbaycan vətəndaşlığından çıxartmaq lazımdır. Üçüncüsü, bu cür insanların və bu cür ictimai psixada bu cür halların genişləndirilməməsi və ictimailəşməməsi üçün mütləq bütün dünyada olduğu kimi müəyyən alətlərdən istifadə etmək lazımdır. Əgər biz uşaqlarımızı və yaxud elə uşaq ola böyüyən müəllimləri, direktorları uşaqlıqda müzeyə, bağçaya vermirsə, müzeyə aparmırsa, teatr aparmırsa və yaxud idman məsələlərində bunları enerjisini ora sərf etmirsə, futbolda ailəlicə biz ata, ana, uşaqlar gedib qışqırmırsa, sözsüz ki, aqressiya olacaq. Sözsüz ki, o insan öz enerjisini hardasa partlatmalıdır. Sözsüz ki, insan özünü hardasa riyazi eləməlidir, göstərməlidir və baxın, o tutalım, özünüz fikirləşin. Keçmişdə niyə belə hadisələr çox az idi? Var idi, amma bu qədər yox idi. Çünki insan gedirdi işə, ağır işdə məşğul olurdu, sonra gəlirdi, ancaq beynində o idi ki, yiyisin və yatsın, istirahat etsin. Amma indi iş yox, avtomatlaşma gedib, hətta qadınlar da işləmir, pataryan maşın var, xörək bişirən cihazlar var, sobalar var və isitmə otaqlarında yaşayır, ictimai nəqliyyat əla işləyir, lift var hətta və s. və ilaxır. Buna görə də insanlar müəyyən mənədə o içində yığılan enerjini harasa dağıtmalıdır, ona görə bunu mənfi tərəfə yönəldirlər. Halbuki dünyanın hər yerində baxırsınız, elmlə məşğul olanlar var, müzeyə gedənlər var, cəmiyyətə sosial işləri ilə kömək edən insanlar var və enerjisini müsbət şeylərə sərf edirlər. Hələ biz kreativ insanlar demirik, yəni rəssamlıqla, incəsənətin müxtəlif sahələrində məşğul olan insanların dağıtdığı enerjini demirik. Yəni bu vasitələrdən istifadə etməli, ictimai qınaq mütləq olmalıdır. Ailə institutları müəyyən mədə mentalitetə uyğun dəyərlərin ən yaxşı tərəflərini götürüb inşaf etdirməli və hər kəs anlamalıdır ki, onun istənilən sahədə, istənilən istəklərində sərhədi digərlərinin arzu və istəklərinin sərhədində qutarır. Və bunu əgər biz qəbul etsək, belə halların sayı çox azalacaq.